Hoş gördük sizi. Bugün sizinle şirin qoqal hazırlayırıq. Kanalıma abunə olun və gəlin bir yerdə hazırlayaq. Bunun üçün bizə ələnmiş un, süd, yumurta, şəkər tozu, maya, xama və 80 qrama yaxın yağ lazım olacaq. Onu qızmağa qoymuşam. Mayanı, südü, şəkər tozunu bir qaba qoyub qarışdırdım və üzərinə 2 xörək qaşığına yaxın un əlavə edib qoyuruq qalsın bir azacıq maya açılsın. Çünki burada maya quru mayadır. Bir 5-10 dəqiqədən sonra üzərinə bir yumurta, xama, gördüyünüz xamanı mən özüm çalmışam, görün nə qədər bərkdir və sizə həmin xamanın mayasından tapa bilərəm. Əgər istəyirsinizsə yazın, həm qaymaqdan həm də ki, süddən çalmaq olar bu xamanı. Ununun hamısını əlavə elədim və yağı da gördüyünüz kimi əritmədim, ancaq yumuşaltdım. Gətirdim, qoydum dijunun içinə, yəni qabımızın içinə. İndi yoğururam. Yoğurma qabınıza da eyni ilə hamısını qoyub yoğura bilərsiniz. Bunun üçün sizə aparat var, yoxdur, fərq etməz. Necə deyirlər, kimin nəyi var? Xəmirimiz çox gözəl yoğuruldu. İndi yaxından da sizə göstərəcəyim. Bir balaca masanın üstündə də yoğurdum. Baxın, bu cürə hamar bir xəmirimiz alınır və indi onu bir qaba qoyub, bir saat dincəlməyə bıraxacaqım, yəni mayalanmağa bıraxacaqım. Görürsünüz nə boydadır. İndi bir saatdan sonra da görəcəksiniz necədir. Xəmirimiz mayalanır, biz içliyini hazırlayaq. Burada haradasa 150 qram yağ var. Bu yağı mən kərə yağı götürürəm. Yağlamaq üçün margarindən istifadə edirəm. Və yağımızı bir balaca yenə də əritmədim, qızdırdım gördüyünüz kimi. İçərisinə ununu, sarı kökünü əlavə edib qəşəcə qarışdırıram. Hətta əlimlə də ovxalayıram ki, tamam xırda-xırda olsun. Şirin eləyəcəyəm ona görə gördüyünüz şəkər kirşanı və vanilin əlavə elədim. Şəkər kirşanınız yoxdursa, bura şəkər tozu da əlavə eləyə bilərsiniz. Bu arada xəmirimiz gəldi, mən onu götürüb masanın üstünə qoyuram və iki hissəyə ayırdım. Yəni, burada 1 kilo xəmir, 1 kilo unla hazırlanmış xəmirdir. Nəticədə sizin 24 qoqalınız alınacaq. Və mən 6-6 yayacağım bunları, ona görə 6 kündə eləyirəm və 6 ədəd yayıb, artıq yəqin ki, yaymağı bacarırsınız. Qəşəcə qoyuruq bunu masanın üstünə, ya hazırladığınız dörd ayağın üstünə, yağımızı əlavə edirik və yayırıq. Əlbəttə, bu işi uşaqlarınıza da əmanət eləyə bilərsiniz. Onlar çox qəşəyə yağlayırlar. Yağladıqdan sonra qoyun qalsın bir yarım saat soyusun. O elə bil ki, bərkiyir. Yəni, yağı fırç-fırç eləmir də. İndi götürürük, kəsirik və qırağdakıları yumurlayıram. Qoyuram bir qırağa. Daha sonra ortadakıları da iki hissəyə kəsirəm və yenə də bunların da hamısını yumurlayıb yığıram. Yəni, bunun hamısını birdən yayıb da üst-üstə qoya bilərsiniz və daha xırda kəsib yumurlaya bilərsiniz. Və ya əksinə, lap 2-2 də yayıb yumurlaya bilərsiniz. O, sizin istəyinizə bağlıdır. Necə istəyirsiniz, elə də eləyin. Belə çox asan da olur. 6 ədəd yayanda adam həm yorulmur, elə bil ki, sonra daha altısını da yayıram mən. Ya 5-5 eləyə bilərsiniz. Yenə də o baxır sizin... Nə boyda yaya bilirsiniz? İri ya xırda. Gündənizi yəni aça bilirsiniz. Daha sonra bunları belə qoyuruq qəşən yeri ilə taxtanın üstünə və iki barmağımızın elə belə ortasından basırıq, belə stəkanlar hazırlayırıq. İçliyini də içinə doldurub, daha sonra indi göstərəcəyim sizə necə bağlayırıq. Qoyuruq bir qırağa. Hamısının ağzını birdən bağlamırıq, açıq qoyuruq ki, içliyimizin hamısını bərabər yerləşdirək. İndi birini bükəcəyəm, baxın, iki qırağından bağladım, sonra yandakı qırağları da bağlayıb üstünə gətirdim. Əlimlə hamarlayıram, çevirirəm, qoyuram masanın üstünə və
Ovucunuzla elə bil ki biraz yayırsınız. Çünkü bu kalkacak, hala mayalanacak. Bu boyda qoqallarımız alınır. Hamısını tavaya yerleştiririk. Qoyuruq qalsın 1-20 dəqiqə. Üstünü örtün qurumasın. Daha sonra üzerine yumurta çekirik. Yumurtanın sarısına zəfəran dəmlənməsi qatırıq. Həm ətri gözəl olur, yumurta iyi gəlmir. Həm də qızaranda yaxşı alınır. Dəmlənmə suda olduğu üçün və yumurtanın sarısı ilə birləşdiyi üçün çox da yanmır. Mənim bəzi videolarımda görmüşsünüz ki, qoqalların üstü biraz tünd olur, kətənin üstü tünd olur. Bu odur ki, təmiz yumurtanın sarısını sürtəndə o cürə olur. Yumurtanın sarısına zəfəran qatanda isə indi görəcəksiniz nəticəsini. Ortasına küncütünüz varsa küncüt qoyun. Çünki şirindi fərqlənməlidir duzlulardan. Və baxın, artıq deməli 190 dərəcəli sobaya qoyduq, özü de isti sobaya. 20 dəqiqəyə bişirlər. Bu cürə gözəl qoqallarımız alınır. Özü de nap-nazik. Xəmiri çox gözəldir, həqiqətən özümü tərifləmək olmasın. Kəsirəm görəsiz, çünki həmişə yazırsınız, bəs kəsmədiniz. Buyurun, kəsdim. Görürsünüz, içlik hər tərəfə yayılıb. Yəni, təkcə ortasında deyil. Və nuş olsun, siz də hazırlayın. Çərşənbələrinizdə masanızın üstünə qoyun. Bayrama qədər uşaqlarınız yesin, doysun nuşcanlıqla. Və videonu paylaşın, mütləq paylaşın. Rəylərinizi, vaxtınız varsa yazın, like edin. Abunə olmayanlar abunə olsun. Və yenə də sizi gözləyirəm. Sizə can sağlığı, ruzu bərəkət və sevinc arzulayıram. Sağ olun, sağlıqla qalın, bayramlarınız mübarək.